Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Bu gün sizlərə Masazır qəsəbəsində birinci ərazı marketdən, yəni Masazırın girişinə yaxın məsafədə, hündür bir ərazidə yerləşən, şəxsi yaşama məqsədi ilə inşa edilmiş, təmirli yarımçıq formada qalan, yəni təmirsiz halda satılan, 2 mərtəbəli, çox yüksək keyfiyyətlə tikilmiş, 5 otağlı həyət evini sizlərə təqdim edirəm. Dear listeners, evin yerləşdiyi yer mövqe olaraq çox ideal bir ərazidə yerləşir. Şəhərə yaxın bir ərazidədir. Yəni Masazırın girişinə çox yaxın bir yerdə yerləşir. Evin 4 bir yanına keçib hərəkət etmək mümkündür. Hər bir tərəfdən qoşadaş ilə inşa edilib. 1-ci və 2-ci mərtəbəsi manayt betondur. 260 metr hündürlüyündə hündür bir zilləmiş hissəsi var. Arxasında 3 metr enində, 11 metr uzunluğunda olan yəni arxasında yer saxlanılıb. Hər iki tərəfdən də yanına keçməy mümkündür. 2.75, yəni 3 sota yaxın torpaq sahəsində istifadə olunub. Evin tikilişi zamanı ən keyfiyyətli tikinti materiallarından istifadə edilib və qeyd etdim ki, evin yerləşdiyi yerdə yəni əhatə olunduğu evlər villa tipli evlərdir. Yəni pəncərəsinin kvadratı 190 manatdır, ən bahalı pəncərə formasıdır, şəbəkədir. Sonra 1 və 2-ci mərtəbəsi monolit betondur, qoşa daşdır. Ev sahibi şəxsi öz, yəni layihəsinə uyğun inşa edilmiş çox gözəl bir evdir. Burada həyətində sanitar qovşağı üçün yer nəzərdə tutulmuşdur. Niyəsə satmaq qərarına gəliblər. Hündür bir ərazidir. Ərazidə 2 mərtəbəli çox gözəl evlərdən ibarət olan bir məkanıdır. Qazı, su, işığı, kanalizasiyası bu ərazidə var və daimidir. Ev in tikilishi zamanı 450 marka simentdən istifadə olunmuşdur. Yəni bu evdə tikiliş zamanı zəif heç bir materialdan istifadə olunmur. Bu hissədə kombi aparatı üçün bir yer nəzərdə tutulub. Kolektor sistemi baxın burada yığılıb. Deməli evə daxil olduqda bu hissədə yerləşir mətbəx. Aboya hazır vəziyyətdədir. Sadəcə evdə qalıb aboy, laminat və qapılar. İşıq sistemi sistemi hamısı çəkilib. 1-ci mərtəbə ümumi lilikdə yerdən isitmədir, yəni istipoldur. Geniş pəncərələrdən istifadə olunub, çox geniş bir evdir, dəyərli izləyicilər. Deməli bu hissədə evin zəlzəmisinə keçid edirik. Zəlzəmiyə həm evin daxilindən, həm də çöl hissədən keçmək mümkündür. Burada nəzərdə tutulub ki, yəni garderob otağı və yaxdakı çamaşır otağı kimi buranı istifadə edə bilərsiniz. Sanuzelidir bütün sistem çəkilib hazır vəziyyətdədir. Yəni çox iş görülüb. Hardasa burada evin bitməyinə 20% iş qalıb ki, o da təmir işləridir. Yəni hesablanmış bir qiymətdir. 15 min manat civarında bu evi təmir edib köçmək imkanı var. Yəni hesablanmış bir qiymətdir. Təbii ki, təmir pul aparan prosesdir bahalı materiallardan da etsəsiz, yəni istəsə də yəni, 100 min də pul qoya bilərsiz bu evin təmirinə, 15 min manat da pul qoya bilərsiz bu evin təmirinə. Arxaya iki geniş işıq düşən pəncərəsi var ki, öz həyətinə baxıb, bunun həyətini də sizlərə göstərəm. Amma bu həyətidir. Mərtəbə hündürlüyündə baxın burdan. Evimiz də izləməsinə keçmək olur. 260 metr hündürlüyündədir. Orada da müxtəlif məqsədlər üçün və yuxarıdakı ki, ev kimi, sport zalı kimi, ələmlə və danlığın yığmaq məqsədi ilə bir sahə kimi istifadə edə bilərsiniz. Piləkanları genişdir, sahəsi böyük götürülüb, rahat şəkildə mebeli ikinci mərtəbəyə daşımaq imkanı var. Hər mərtəbəsi monolitdir, qoşa daşdan istifadə olunub, 450 marka sementdən istifadə olunub. Yəni bir sözlə bu evdə bütün istifadə olunan materiallar hamsi çəkili materiallardır. 1-ci yataq otağı 1-ci mərtəbə ümumilikdə istifadə olunub. Döşəmə pərdan isitmə. Bu da isə kombi sistemidir. Burada şkaf yeri üçün yer saxlanılıb. Masa hazır dairəsindən yuxarı istiqamətdə hündür bir ərazidə yerləşək, çıraqlı adlanan məhlədədir. Bizləcə Çornu katına kimi vurulub. Burada da otaqlarıdır. İmarlılikdə 5 otaqdan ibarətdir. Bu kiçik otağıdır. Detski, eyvan. 2.75 sot torpaq sahəsindədir. Ərazi çox ideal bir məkanıdır. Sənəd torpağın çıxarışıdır. Dəyərlil izləyicilərimiz, bu təqdim etdim evin qiyməti 140 min manatdır. Qiymətdə razılaşmaq olacaq. Çox gözəl, yüksək keyfiyyətlə tikilmiş bir həyət evidir. Əlavə və dolğun məlumat üçün zəng vurub məlumat əldə edə bilərsiniz.